İlahiyyatçı Elşad Miri Qalmaqallı kitabı barədə Kanal 10 müsahibə verib. İslamda yoxdur adı ilə nəşrə hazırlanan kitab qadağa ilə özləşib. Kitabda bəhs edilən məsələlərə görə dini qurumlarla iş üzrə Dövlət Komitəsi nəşr olunmağına icazə verməyib. Mövzular isə əsas ixtilaflı və aydınlığa ehtiyacı olan məsələlərdir. İlahiyyatçı bu məsələləri Quran-ı Kərimə uyğun araşdıraraq hazır etdiyini deyir. Kanal 13 həmin müsahibəni izləyicilərinə təqdim edir. Demək, kitabda əslində 7 mövzu var. Adını qoymuşam, İslamda yoxdur. Və bu da davamlı bir şəkildə bir neçə cild halında düşünülmüş bir kitab idi. İdi, niyə deyirəm? Çünki artıq o periodu dəyişmə məcburiyyətində qaldım. Məsələn, birin adı İslamda yoxdursa, digərin adı artıq olacaq İslamda varmı? Və yaxud da Quranda yoxdur, və yaxud da Quranda varmı kimi o cürə davam elətdirməyi düşünürəm. Burada əslində kitabın özündə yazdığım 7 mövzu idi. Təsəvvür eləyin, bu günlərim hansı məsələləri bu kitabı qadağan eləməklə hansı məsələlərə qadağa qoyubdular? İslamda sehir cadu varmı? Mən deyirəm, yoxdur. Amma bu günlərim elə bilin ki, dini qurumlarla iş üzrə Dövlət Komitəsi deyir ki, var. Yəni, əksini iddia eləməklə, qadağan eləməklə. Quran-ı Kərimdə göstərən ayələr nə ola bilər ki, onlar bütün zülmətçidir? Yəni, cadu haqqında belə ayələr gəlir ki... Xeyr, cadu haqqında ayələr yoxdur. Tam əksinə caduya qarşı olduğu ayələr var. Məsələn, Peyğəmbərin özü ilə bağlı Quran-ı Kərimdə ayə var ki, zalimlar deyirlər ki, Peyğəmbər özü sehirlənmişdir. Yəni, sehirləndiyini iddia eləyən müsəlmanların düşüncələri necə Qurandan üst-üstə düşə bilər? Və yaxud da necə onların özləri zalim ola bilərlər? Ona görə bu məsələdə bir mənalı şəkildə İslam onun olmadığını bildirir. Bəzi müəyyən tərcümələrdəki olan xətalar var, onlar da öz əksini tapıb orada. Digər mövzu odur ki, İslamda ölüyə Quran oxumaq varmı? Məsələn, Quranın özü Yasin surəsinin 70-ci ayəsində deyir ki, Liyun zirə həyyən, diri olanları qorxutmağın, çəkindirməyin üçündür Quran. Amma bu günlərim biz deyirik ki, xeyr, bu ölü üçündür. Bu günlərim təsəvvür edin, qeyd edirik ki, Allah ayədə deyir ki, borc alıb verərkən onları yazın, biz isə bunu ölülər üçün oxuyuruq. Allah bizdən dürüst bir doğru həyat yaşamağımızı istəyir, biz isə ölülərdən istəyirik bunu. Və ondan sonra ölülərdən istəyənlərin içinə də aparıb pul qoyuruq. Allah bizdən rüşvət alıb verməməyimizi istəyir, amma bu günlərim sanki biz ona haqq qazandırmış və yaxud da bunu ölülərə oxumuş oluruq. Ölülər kimə rüşvət verəcək və s. Digər mövzu, İslamda müvəqqəti evlilik siğə varmı? Yəni, bugün kiminsə gedib 2 saatlıq, 1 saatlıq arvadı, həyat yoldaşı kimi birlikdə olmağı İslam qadağan elədiyi halda, Quran bunu bir dəfəli şəkildə qadağan elədiyi halda, bugün təsəvvür edin, təəssüflər olsun ki, dini qurumlarla iş üzrə Dövlət Komitəsi kitaba yox deməklə, eyni zamanda həmin o məsələyə haqq qazandırmış olur. Sonra İslamda imtiyazlı qrup, seyidlik varmı? Deyə soruşuram, bunun olmadığını qeyd edirəm və Qurandan gətirdiyim statlarla bunu izah edirəm. Amma təsəvvür edin ki, dini qurumlarla iş üzrə Dövlət Komitəsi Azərbaycan qanunvericiliyində hər kəsin bərabər hüquqlu olmasının üstünə xətt çəkir, deyir, yox, seyidlik bir üstün təbəqə imiş, bizim xəbərimiz yox imiş. Bundan başqa, qeyd eləmişəm ki, İslamda peyğəmbərlərin günahsızlığı varmı? Allah Quranda Adəm peyğəmbərin günah etməsindən, Allaha üsyan etməsindən, səhv yol tutmasından bəhs elədiyi halda, Musa peyğəmbərin adam öldürməsindən bəhs elədiyi halda, Yunus əleyhissalamın ona tapşırılan vəzifəni yerinə yetirməyib, oradan qaçdığı ilə bağlı məlumat verdiyi halda, təəssüflər olsun ki, dini qurumlarla iş üzrə Dövlət Komitəsi Allahın kitabı bir kənarda qalır, əksinə deyir ki, yox, Allahın dediyi sanki doğru deyil, peyğəmbərlərin məsumluğu var iddiasını əsas götürür. Sonra mən qeyd eləmişəm ki, İslamda az yaşlıların ailə həyatı qurması varmı? Əslində, İslamda yoxdur deməklə bunun olmadığını Qurana əsaslanaraq qeyd edirəm, Qurandakı ayələri gətirirəm. Peyğəmbərin adına uydurulan, güya 53 yaş olduğu zaman 9 yaşındakı bir qızla ailə həyatı qurmasına əsas götürən dini qurumlarla iş üzrə Dövlət Komitəsi isə Azərbaycan qanunvericiliyinə zidd olaraq az yaşların ailə həyatı qurmasına sanki icazə verir, rəvac verir. Yəni, bu hansı dinə, hansı hüquqa uyğun gəlir? Bunu yəqin ki, özləri açıqlayarlar. Bundan başqa İslamda cənnətdə kişilərə veriləcək huylər varmı sualını qoyuram. Yəni, bu günlərim elə təsəvvür yaradılıb ki, kişilər burada özlərini saxlayıb ora gedəndə onlara 50 dənə, 100 dənə, 1000 dənə deyək ki, nəfər huri veriləcək. Onlarla birlikdə olmaq yanlış anlayışı var.
eyni iddia ilə bir qadının da üzərinə 50-100 bəlkə də minlərlə Ğılman adı altında kişilərin hücum etməsinə sanki haqq qazanırlar. Belə bir şeyin Qurana uyğun gəlmədiyini, Quranda olmadığını, İslamda olmadığını ayələrlə qeyd edirəm. Təəssüflər olsun ki, yenə dini qurumlarla iş üzrə Dövlət Komitəsi burada yazdığı məsələlərin də Qurana zidd olduğunu iddia eləyərək belə bir kitaba yox deyir. Burada sadaladığım 7 mövzudan hansı birində bu günlərim dövlətin özünün mübarizə aparmadığı bir məsələ var? Xeyr, heç birində. Bu günlərim ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin əsas missiyalarından biri də azyaşlıların ailə həyatı qurmasının qarşısına almaq olduğu halda təsəvvür edin ki, bu günlərim buna haqq qazandırırlar. Günümüzdə qadınlar müxtəlif din adı altında döyüldüyü halda, müəyyən zorakılığa məruz qaldığı halda, gender bərabərliyi pozulduğu halda təəssüflər olsun ki, dini qurumlarla iş üzrə Dövlət Komitəsi həmin mənbələrə istinad eləyərək bu kitabının Azərbaycanda yayılmasından yox deyir. Sadəcə marifçi olsa yenə də dərd yana, bir yana. Amma sadəcə bu günlərim həqiqətən burada qeyd olunan məsələlərin hər biri dövlətin özünün üzərində durduğu, mübarizə apardığı, bundan əvvəl, 100 illərlə əvvəl yazılmış bizim klassiklərimizin mübarizə apardıqları məsələləri işıqlandırıb, onlara haqq qazandırmamağa çalışır ki, bu din deyil, ənənəvi din uydurmasından uzaqlaşaq, Allahın indirdiyi dinə tabi olaq anlayışına isə oradakı mövcud olan ilahiyyatçıların vasitəsilə yox deyilir. Çünki komitə sədri özü dindar deyil, ilahiyyatçı deyil, onun tutduğu vəzifə siyasi bir vəzifədir. Bu məsələ ilə bağlı deyək ki, müavininə həval eləyir. Müavinini də həmin o ənənəvi İslamın təmsilçisi olduğuna görə, digərləri də onun ilahiyyatçılar əl altında olduğuna görə, burada yazılan məsələlərə hər hansısa bir şəkildə cavab verməyin əvəzindən və yaxud da buradakı məsələləri müzakirə etməyin əvəzindən ən asan yol kimi qadağan etməklə əsas götürürlər. Amma bunun özü böyük bir problemdir. Niyə? Təsəvvür eləyin, Heydər Əliyev ikinci dəfə hakimiyyətə gəldiyi zaman elədiyi ən gözəl işlərdən biri də senzuranın ləğvi məsələsi idi. Senzuranı ləğv eləyir Heydər Əliyev, amma bu günlərim onun oğlu İlham Əliyevin prezidentliyi dövründə Aygün xanım Abdullayev adlı bir hakim çıxır və kitabın senzura olmasına haqq qazandırır. Kitabın çapının qadağan olunmasına haqq qazandırır və bu günlərim həqiqətən nəzərdə tutulan məsələlərin əleyhinə gedilir. Bu günlərim humanitar məsələlərlə bağlı deyək ki, məsələlərə əsasən cavabdehlik daşıyan vitse prezident Mehriban xanım Əliyevadır. Bu məsələlərlə bağlı mübarizə aparıldığı halda amma dini qurumlarla iş üzrə Dövlət Komitəsi hansısa yanlış bir bürokratın, məmurun verdiyi qərarla bu məsələləri daha da genişləndirərək kitabın bu şəkildə ölkədə yayılmasının qarşısını alır. Kitab düzdür, Türkiyədə çıxdı. Həm Azərbaycan dilinə çıxdı, həm Türk dilinə çıxdı. Türk dilinə çıxan kitabın üzərində də Azərbaycanda yasaqlanan kitab deyə qeyd olunur. Yəni bu rəvadır mı? Qırğızistanda çıxdı, pulsuz da paylanılır. İndi həmin o insan da bunu bir tədbir keçirib yenidən imza günü təşkil eləmək istəyir, təqdimatını keçirmək istəyir. Yəni bunun bu cürə təqdim olunması, qadağan olunan bir kitab kimi Azərbaycana rəvadır mı? Sabahlarım Azərbaycanın adı beynəlxalq hesabatlarda qadağan edilən bir kitaba haqq qazandıran bir ölkə kimi getməsindən, məsələn, şəxsən mənim könlüm razı olmur. Niyə bu digər məsələlər, problemlər olduğu halda biz Azərbaycanımızın imicinə bu cürə bir ləkə vuraq? Nədən ötəri? Müəyyən bəzi şəxslərin və yaxud da qrupların hər hansısa bir formada bu kitabın çıxmamasını istəməmələrindən görə. Bu nə dərəcədə doğrudur? Heç bir şəkildə.